Balıkesir rayonu Gülistan kəsəbəsi döngü 15'deyik. Mini Xəzər dənizi. Binəqədi rayonu, yani kent yeri deyil. Buradan adam necə geçsin? Yağışlı sıfırda olsanız, yani ben evde geçə bilmirəm. Da evimin içine kadar su dolur. Səliqə Səhman bütün Gülistanlı, bu 15'den başka, bəli, başka küçələr gəlir. Her yerde var. Yani yaman büyük burada da. Ben görürüm ki xanım, burada quyular da var. Bunlar dolur, getmiş demir. Aha, quyuları burada vaxtı vaxtında təmizlənsə, belki de su çekilir. Boş da onlar el-belə qoyulubdur. Qonşular yığışıb, özünüz qoymuş bunu. Evin içi doludur suyla. Yağış yağında mənim uşaqlarım yara tökürlər kanalizasiya suyundan. Heç kim baxmadı. Burada nə kanalizasiya var, nə işıq var, nə su var. Su cəmaat xətti çəkir. Orada mal bazarından su vurur. Nə atırlar orada, nə varlarsa biz elə gündə elə o iyin qoxunu çindiyik. Hükümət deyir. Binəqədi icra hakimiyyətinə getsən deyir, hələ gözlə. Kanalizasiya yox, su yox, su sistemi yox. Heç bir şey yox burada. Kimə deyəcək? Müraciət eləmişsiniz rayon icra hakimiyyətinə belə. Bəli, bəli, icra başçılar. Nə deyiblər? Deyiblər 2025-ci ildir. Biraz zibil yeşik qoymurlar bir ki, bax. Zibil pulu verirsiniz, deyiblər. Bəli.